Bismillahirrahmanirrahim. Bugünkü mövzumuz Hucurat surəsinin 11-ci ayəsinin bizə çatdırdığı mesajları. Bundan öncəki ayədə iman əhlinin biri digərinə qardaş olduğu deyilir. Amma bu ayədə isə buyurulur: "Və la təlmizu ənfusəkum." Özünüzdə eyb axtarmayın. Yəni, iman əhli sənin qardaşın deyil, özündür və canımdır. Deməli, İslamın son hədəfi qardaş olmağımız deyil. Əslində, bu yolun əvvəli və başlanğıcıdır. Sonu isə bir can olmalıdır. 2. Ayənin davamında Allah buyurur: "Biri-birinizi pis ləqəblərlə çağırmayın." İslam peyğəmbərindən gələn hədislərin birində buyurulur: "Kim qarşı tərəfi pis ləqəblərlə çağırarsa, mələklər ona lənət oxuyar." Bu cümlədən başa düşülür ki, qarşı tərəfin şəxsiyyətinə xələl gətirməyən yaxşı ləqəblə qarşı tərəfi çağırmaq, səsləmək icazəlidir. 3. Allah bizi bu ayədə eyb axtarmaq, digərlərini məsxərə etmək və pis ləqəblərlə çağırmaqdan tövbə etməyə səsləyir. Əks təqdirdə isə bizim adımızı zalimlərin siyahısında olduğunu söyləyir. Belə ki, ayənin sonuna diqqət etsək, bu kimi əməlləri edib tövbə etməyən şəxslərə zalımlıq nisbəti verilir.